anası kronosunu da gəlibdi. Ruh et bura anasosunu da gəlibdi. Xəbər tutulmaq skeletdən gəlibdi. Xəbər tutulmaq skeletdən gəlibdi. Aydınan da nafam iki ruf etdi. Belə kuşun eyləginən av etdi. Aydın bak Fuad gülünə sas etdi. O da beni bir hesab etlə gəlibdi. Şalam dalı izə şalamla gedib, bayram olaq sroka haramla gedib, gedəndə 17 qramla gedib, gələndə 17 rükətnən gəlib, gələndə 17 rükətnən gəlib, təb mənə meydanda rüfətnən gəlib.